Salam əziz dostlar. Yeni videomuza xoş gəlmişsiniz. Zarifa 8-ci çəkidik. Çox danışmayacağım bu dəfə, çünki sizin reyizi sıxmaq istəmirik. Qrupa yeni daxil olan Qadir Abbasov və Fərhad Quliyev. İndi bir dənə söz onlara verək, onlar da öz haqqında danışsınlar, öz haqqında danışsınlar və keçək videomuza. Salam əziz izləyicilər, xoş gördük hər birinizi. Mən Qadir Abbasov, Zarafat layihəsində yeniyəm. Və bugün biz Zarafa 8 layihəsində bir yerdə çəkilişlərimizi davam etdirəcək. Mən də Quliyev Fərhad, Zarafata 8-ci hissəsinə mən də qonaq oldum bu videonun. Keçək videomuza. Əziz dostlar, indi suallara başlayırıq. İlk sual məndəndir. Qadir müəllimə sual verin. Bir dənə bizim ortaq dostumuz var, Tural Məmmədov. Ona görə bir dənə sualım var. Tural Məmmədov buğlamaya baxanda nə deyib? Belə Tural zəng edib çalışın, görün nə deyib? Nə deyib? Çiritməyin, bləd! Cizgi filmi personajı Shrek niyə yaşıl rəngdir? Yəqin baxmışam da o Shrek cizgi filmi. Yox, eşşəyi yadındadır. Niyə sən də yaşıl rəngdir Shrek? Niyə? Çünki uşaqlı göğərti çox. Ya, çilmədi idi ama. Belə də, belə. Alınmadı. Kameraman yaxşı idi. Neysə. Keçdik ikinci suala. S hərfi ilə başlayıb, Q hərfi ilə bitən söz hansıdır? S hərfi ilə bitən söz hansıdır? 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 Sok. Qardaş, xanıma bir sok. Üzr istəyirəm, siz də istəyirsiniz. Qardaşa da eyni sok. Nə? Arzu, mənə də çöplü sok. Yaxşı. Bacıma da çöplü sok. Oğul, hamımıza. Hamımıza sok. Kimin hamıya sokuyorsun oğlum sən, hə? Mən burada Ruhiyyə nəniyə də sok dedim. Ulan, kim soktu ulan Ruhiyyəyə? Türk müğənnisi Alina Tilki simizlik edəndə onu necə çağırırlar? Yəqin tanıyırsın da Alina Tilki. Məşhur Türk müğənnisi. Belə yox, amma işimiş. Neyse. Necə? Alina Tilki. Qazan xan evdən çıxanda nə dedi? Az soyuq, çox soyuqa nə deyir? Nə deyir? Səhərdən bir dənə yumurtanın üstündəyim. Metro stansiyalarda tələbələr metroya minmək istəyəndə qıraqdan gələn xala nə deyir? Nə deyir? Çəkidin, bləd! Murat Boz utananda onu necə çağırırlar? Murat Qırmızı. Utanır. Mia Xəlifənin kənd cəmatları üçün tikdirdiyi dəyirman hansıdır? Hansıdır? Sən soxdu dəyirmanı. Nəbi xaricə getsə nə olar? Olar. Əcnəbi. Aldığı ölçüsünü bəyənməyən müştəriyə satıcı nə deyir? Nəsə maraqı çözdüyü var. Nə deyir? Bəyənmirsinizsə gedin dişdirin. Bilənd Əlsoyun iş konsertində həyəcanlı olduğunu görən müəllimləri ona nə deyir? Qoxmayın bu cəhət! Qoşalanda həm girəni, həm də çıxanı xoşbəxt edən şey nədir? Nədir? Metro. Kimin 20-ci ildə ən popüler hərəkət nədir? Maskalama. Avtobusda böyüklərə yer verən hazı kimdir? Hazı kimdir? Yox.
kimi. Hazır duran. İçki içen hazır kimi. Hazır duran. En zarfatsız futbolcu hansıdır? Zarfatsız futbolcu? Ha. O kişilerden de istiyoruz. Biz de zarfatsız bir futbolcu tanımıyoruz. Neyse. Granit Saka. En iyi dans futbolcu hansıdır? Kaka. Ya Madrid Tony. Son nefesini veren adam hansı mahni qoğasır? Zarafat eleme kurbanın oğlum. Johnny Sins'le görüşen hanım, görüşen sonra ona değil. Sins'i. Geç bir oyun geldi. Neyse, o Qadağan tanıyarsınız, host. Yani Qadağan pulu olmayanda, pulunu yani necə ödeyim? Host terminal var. Sinoptiklerin kimin? Sinoptik. Hava hakkında məlumat deyim. Tamam. En sevdiği cümle hansıdır? En sevdiği cümle. Sinoptik. Ekoloji ve təbii sərbətlər nazimi. Milli Hidrometeoroloji Departamenti. Sabah Bakı'da mı yapıyorsun? Ne yapıyorsun? Kireçli sana girdim ama yani. Lan bir şey, sınışma. Müəllimlər WhatsApp'da hansı məşqi edirdir? Müəllimlər. Bəli. Hansı məşqi edirdir? Qrup işləyirlər. Altının altı, dokuzun üstü, sekizin hamısı. Nədir? Nədir? Dört tane deşik. Bayram Nurlu ağlayanda Samuraydı ona nə deyir? Nə deyir? Ay mənim canım bu kişilər ağlamaz. Ay qəhrəman! Qonşu, qonşunu yayda hansı meyvəni yeməyə çağırır? Qarpız. Yok, gel tut ya. Gidemlersen. 2020 yılda karantinada olan grupa hekim ne diyor? 2020 yılda karantinada olan hekim ne diyor? Askeri sözü demirəm, elə bir istim demirəm. Aşk kazanına, aşk özü bilsin, düğü aşkı tutur. Aşk kazanına atılan düğü, digər düğüye ne deyir? Ben bilmiyorum düğüler birbirine ne aşık. Ne deyir? Şimsene! Tənha oğlanların, tənha oğlanların en sevdiği rəqəm hansı? Tənha oğlanların en sevdiği. Ne? 31. Ateist kar olanda nə olur? Ateist kar olanda nə olur? Nə olur? Ateist. Əziz dostlar, zarafa 8 bitdi. İndi bir dənə əsas sual verim sizə. Kimin sual daha gülməli idi və hansı suala gülmüsünüzsə, o sualı kommentin altında yazın. Biz də özümüzdə bilirik. Kimin sual daha gülməli idi? Qadir Abbasov, Ənvər Cəfərov, Fərhad Qudiyev. Yani özleri de bir kəlmə sözüsünlə bağlayır. Bəli əzizlər, düzdür, bəlkə də müəyyən səhvlərə yol verdi. Yəni yeni, yəqin ki üzrünü sayarsınız. Amma düşünürəm ki, ümumilikdə məncə çox gözəl bir layihə alındı. Və ümid edirəm ki, bəyənəcəksiniz. Əməyə saygı, like atın, komment, dəstək olun bizə. Biz də yeni videolardan sizin qarşınızda olun.